Rəsmi saytının verdiyi məlumata əsasən, paytaxtın Sabunçu rayonunda xüsusi karantin rejim qaydalarını əməl etməyən, müəyyən olunan vaxtdan kənar sanitar epidemioloji normaların pozulması ilə şikayət olunan restoran və kafelər aşkarlanıb. Bakı şəhər başpolisi idarəsinin mətbuat xidmətindən verilən məlumata görə, Sabunçu rayon polis idarəsi 12-ci, 13-cü və 14-cü polis bölmələrinin əməkdaşlarının keçirdiyi müvafiq tədbirlərlə müəyyən olunan vaxtdan kənar Ramana qəsəbəsindəki 3 kafedə 19 nəfər, Sabuncu qəsəbəsi şəhər şosəsində yerləşən digər kafedə 7 nəfər, Bakıxanov qəsəbəsində bir restoranda 11 nəfər müəyyən olunub. Restoran və kafelərdə sanitariya epidemioloji normalarını pozan 37 nəfər müvafiq polis bölmələrinə dəvət olunaraq barələrində qanunvericiliyə uyğun tədbirlər görülüb. İnzibati xətalar məcəlləsinin 211-ci maddəsi ilə hər biri barəsində protokol tərtib olunub. Mövcud qayda və tələblərlə bağlı sahibkarluq subyektlərinin rəhbərləri və xidmət personalları zəruri sosial davranış qaydaları və sanitar epidemioloji normalarla bağlı məlumatlandırılıb. İctimai yaşayış sektorunda açıq hava sahələrində müştərilərə xidmətin həyata keçirilməsi zamanı epidemiya əleyhinə rejimin sanitariya, gigiyena və karantin qaydalarının tələblərinə ciddi əməl olunmasına nəzarət davam etdirilir.